Salam, hər vaxtınız xeyir olsun dəyərli kanalımızın izləyiciləri. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl, əla bir yerdə mərkəzi yoldan 150 metr məsafədə, qapısının önündə kimi asfalt olan belə bir şəxsi tikili həyətini təqdim edirəm. Evimiz hardasa 3 sot torpaq sahəsində inşa olunub. 2-3 maşınlıq həyətanı sahəsi var. Evimizin yanına keçmək olur. Yerdən kürsülü deyil. Çox möhkəm tikili bir evdir, həqiqətən də Çox çox böyük bir evdir. Adıc evin qonaq otağının ölçüsü 60 kvadratmetrdir. Kolonlarla tikilmiş bir evdir. Həqiqətən də çox möhkəm bir evdir. Ərazi olaraq da məsahiran da deyə bilərəm ki, məsahiran ən yaxşı yerlərin birindədir. Hündür, havalı bir yerdədir. Məktəbdir, bağçadır, supermarketlərdir. Hamısı yaxınlıqdadır. Və əlavə olaraq evin qayısında boş torpaq sahəsi vardır ki, bu evin qayısında heç vaxt ev tikilməyəcək. Yolu asfaltdır, çox gözəl yerdə yerləşir və qiyməti endirilmiş bir qiymətdir. Komunal xətləri hamısı var. Evdə hal-hazırda yaşayış var. Yəni, yaşayış olduğu üçün evdə demək olar ki, əlavə xərçə ehtiyacı yoxdur. Yəni yüngülvari evdə xərce ehtiyacı var, o da ki, qiymətdən çıxılacaq. Bu evimizin qonaq otağıdır. Qonaq otağı 60 kvadratmetrlik yaşayış sahəsi. Belə bir geniş qonaq otağı var. Pəncərləri hamısı işıqlıdır. Burda yerləşir evimizə. Sanuzeli, Santaqovuşağı ilə sanuzeli ayrıdır. Yəni bir-birinə qarışacağı yoxdur. Mətbəxi videonun sonunda çəkib sizə təqdim edəcəm. Yəni, evdə bənzər yerlərdə aboylar dəyişilməlidir. Onu videoda qeyd etdim sizə. Qiymət 135 min manatdan endirilir, təcili satıldığı üçün 128 min manata və qiymətdə də müəyyən bir endirim olacaq. Yəni çox böyük bir endirim nəzərdə tutulmur. Burda yerləşir yataq otaqlarından birincisi. Otaqları böyükdür. Adicə bu evdə yəni, bu ara kəsmələr də cüt daşla tikilib. Kolonlarla tikilib. Yəni gələcəkdə evin 3-cü mərtəbəsini də qaldırmaq imkanı var. Otaqları da görürsünüz, necə böyükdür. Yataq dəsti quraşdırılıb. Yəni böyük bir sahəsi də qalır. Və əşyasız şəkildə satılır. 2-ci mərtəbədəki hamam otağı təmirsizdir. Yəni sistem çəkilib. Kafe məşvağın vurulması qalır. Burda sonda belə bir balkonu var. Balkondan ərazinin müstəqil sizə. Baxın belə bir gözəl belə bir gözəl yerdir. Ərazi olaraq duz gölünə birbaşa mənzərəsi var. Evinə heç bir maneə kəsmir, qarşısı açıqdır. Yəni bu bu boş hissədə, yəni ev tikilməyəcək. Bildirirəm sizə. Qurtuluş 93-cü məktəbə, bağçaya, supermarketlərə hamısına yaxındır. Ərazidə də ki 2 mərtəbəli, illaçlıqlı bun da evlərdir. Çox gözəl məhəlləsi var. Bu istirəyə yerləşir evimizin mətbəxi. Mətbəx də göründüyünüz kimi nisbətən genişdir. Sadəcə qonaq otağı ölçülərində mətbəxi var. Qiymət 128.000 manat. Sənəd kubsa əlavə məlumata görə zəng vuruq maraqlana bilərsiniz. İzlediğiniz için teşekkürler.